Axşamınız xeyir. Müdafiə sənayesi sahəsindəki uğurlarımızla heç şübhəsiz ki, indi hər bir azərbaycanlı qürur duyur. Sabahsa bu sahədəki nailiyyətlərimizi bir daha nümayiş etdirmək, başqalarının nələrə nail olduğunu görə bilmək, analiz edə bilmək üçün daha bir şansımız var. Sabah Bakıda 3-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi Adex 2018 açılır və biz qarşıdakı dəqiqələrdə bu barədə danışacağıq. ATV Aktualda sizi salamlayırıq, hörmətli tamaşaçılar. İcazənizlə bugünkü qonaqlarımızı sizə təqdim edim. Bəhruz Hidayətzadə, Caspian Event Organizers şirkətinin icraçı direktoru, salamlayırıq sizi. Və Rəşad Süleymanov, Azəri Defense dərgisinin baş redaktoru, xoş gəlmişsiniz studiyamıza. Hər ikinizi görmək çox xoşdur. Və icazənizlə, Bəhruz müəllim, elə sizdən başlayaq. Adex 2018 sərgisinin hazırlıq işləri, son hazırlıq işləri artıq edir. Hansı səviyyədədir, nə işlər görülür? Artıq sərgi ilə bağlı demək olar bütün işlər yekunlaşmışdır. Aha. Və hal-hazırda bütün belə deyək, sərginin ekspozisiyası demək olar qonaqlara yəni, hazırlanır, yekunlaşır və eyni zamanda sərgiyə gələn rəsmi qonaqların qarşılanmaları yəni, bu işdə davam edir. Demək olar ki, artıq bugün bütün qonaqlar gələcəklər, otellərə yerləşəcəklər. Qonaqlar çoxdur yəqin ki, ümumiyyətlə neçə dövlətdən iştirakçılar var və hansı şirkətlə, neçə şirkət iştirak edir? Bu ilki sərgidə 30-a yaxın ölkədən, daha doğrusu 29 ölkədən 224 şirkət iştirak edəcək. Eyni zamanda gələn rəsmi heyətlərin də sayı daha çoxdur əvvəlki illərə nisbətdə və 34 rəsmi heyət bu il sərgidə təmsil olunacaq. Ümumiyyətlə, bu cür sərgilər, bu tip sərgilər dünyada başqa ölkələrdə də keçirilir və illərdir keçirilən məşhur bu cür, bu tip sərgilər var ki, artıq belə deyək, onları tanıtmağa ehtiyac yoxdur, əlavə ehtiyac yoxdur buna. Amma bizim sərginin tarixi çox yeni dəsində, üçüncü dəfədir yalnız keçirilir, amma buna baxmayaraq, səthi bir analiz aparmaq olarmı, Rəşad müəllim? Sizə istəyirəm, ünvanlayayım bu sualı. Müqayisədə Adex necə görünür? Siz də qeyd etdiyiniz kimi, Adex bugünlər dünyadakı ən gənc müdafiə sənayesi sərgilərindən biridir. 4 ildir artıq bu sərgi, 2014-cü ildə başladı, birinci sərgi keçirildi. Biz bugünləri qlobal səviyyəli sərgilərə baxdığımızda Adex Ərəb Əmirliyində, Eurosatay Fransada və Milli Polo götürə bilərik Fransada yenə Qətərdə keçirilən sərgiləri, eləcə Türkiyədə İDF-i götürəndə baxırıq ki, bunlar illərdir, artıq 30 il, 40 ilə yaxındır keçirilən sərgilərdir və bu sərgilərin iştirakçı sayı təxminən birinci saydan başlasaq 700 üzərində iştirakçılar adətən iştirak edir. Adex sərgisi qısa bir müddətə keçirilməsinə baxmayaraq artıq 250 üzərində iştirakçısı var. Bu sərginin böyük bir və ciddi marketing işlərinin nəticəsidir. Digər tərəfdən regionda, post-sovet məkanında keçirilən sərgilərlə biz müqayisə edə bilərik bunları. Təbii ki, Rusiyada böyük sərgi keçirilir armiya, bu daxili sərgidə adətən və kənar ölkələrdən çox az sayda şirkətlər iştirak edir. Ukrayna və Qazaxıstandakı sərgilərlə müqayisədə Adex təşkilatı baxımından olduqca yüksək səviyyədə keçirildiyini bunu tam əminliklə deyə bilərəm. Çünki adı çəkilən ölkələrdəki sərgilərdə də mütəmadi olaraq iştirak edirəm. Və Adex-in ən böyük üstünlüklərindən biri odur ki, Adex-ə gələn şirkətlər özlərinin məhsullarını, sərgi üçün hazırlanan məhsullarını rahatlıqla Azərbaycana gətirib və əyani şəkildə nümayiş etdirə bilərlər. Məsələn, may ayında Qazaxıstanda keçirilən sərgidə, hərbi sərgidə, oraya gələn şirkətlərin çoxusu adətən bir boş stendə və fotolardan ibarət fotolarını nümayiş etdirə bilirdi. Yəni, real məhsul gətirməkdə çətinlik çəkirdilər və bu günləri Adex sərgisində gələn şirkətlər raketlərindən tutmuş, atıcı silahlarından tutmuş, hətta sərginin açılıq ekspozisiyasında Polonez operativ taktiki raket kompleksini də yəni şəkildə nümayiş etdirirlər və topları nümayiş etdirirlər, minatanları nümayiş etdirirlər. Yəni, hər cür şərait yaradılır. Və yəni, bu təşkilatı işlər Adex-i cəlb edici edən təşkilatı işlər nə qədər yaxşı səviyyədə qurulursa, iştirakçı şirkətlər özlərini
ölkəni tanıtmaq üçün nə qədər belə deyək, performans əldə edirsə, sərgidən gözləntilərini sərgi təşkilatçılar qarşılayırsa, gələnlərin də sayı hər il sərgilərdə artıq artmanı müşahidə edir və maraqlı olurlar ki, gəlib öz məhsullarını nümayiş etdirsinlər. Və digər başqa bir aspekt isə burada qeyd etmək olar ki, Azərbaycanın son illərdə genişlənən silah alımlarıdır. Bildiyimiz kimi silah Azərbaycan hər il son 10 ilə götürəndə hər il 3 milyard dollara yaxın silahlanmaya vəsait ayırır və bunun da böyük bir qismi silah alımlarına sərf olunur və bugün silahlı qüvvələrimizin arsenalı dünyanın müxtəlif coğrafiyalarında yerləşən aparıcı ölkələrin silah və texnikaları ilə zənginləşməkdə davam edir. Və son paradlarda da biz bunu əyani şəkildə gördük və Adex sərgisində də bunu biz bir daha görəcəyik. Nədən? Çünki bizim bu sərgiyə gələn şirkətlərin 90%-ı Azərbaycanın hərbi texniki sahədə sıx əməkdaşlıq etdiyi ölkələrin şirkətləridir və bu şirkətlərin böyük əksəriyyəti də öz istehsal etdikləri məhsulları Azərbaycan ordusunun silahlanmasına veriblər və bəzilərdə praktik olaraq istifadə olunubdur. Və bu digər bir tərəfdən Azərbaycanın silahlanmaya böyük həcmdə vəsait ayırması və çox şaxəli silahlanma siyasəti yürütməsi digər ölkələrdən olan şirkətlərin də həvəslə Azərbaycana gəlməyə, sərgidə öz imkanlarını yerində nümayiş etdirməyə maraq yaradır. Başqa sözlə desək, Azərbaycan hal-hazırda dünyada ən belə deyək, əhəmiyyətli silah alıcılarından biri olduğu üçün bu həm də Adex-in cəlbediciliyini daha da artırır. Və sizcə biz Adex-i ən prestijli müdafiə sənayesi sərgiləri sırasında görə biləcəyikmi dünyanın məşhur o sərgiləri sırasında? Bu günləri artıq Adex, yəni gənc olmağına və üçüncü sərgi olmasına baxmayaraq, mən biraz gəncə obrazlı ilə ifadə edəm. Çünki, yəni bayaq da qeyd etdim, 30-40 ildir dünyada keçirilən sərgilər var. Hətta hər il keçirilən sərgilər var. Adex artıq bizim region üzrə öz yerini tutub və sözünü demiş bir sərgi kimi qəbul edə bilərik. Və burada çox maraqlı bir məqamı da vurgulamaq istəyirəm ki, bu ilki Adex sərgisi bir neçə maraqlı məqamları ilə mənim diqqətimi çəkdi. Bunlardan birincisi, tarixdə ilk dəfə olaraq İran və İsrail hərbi sənayesinin bir sərgidə, eyni sərgidə təmsil olunmasıdır. Bu da Adex sərgisi oldu. Yəni, bu Azərbaycan təbii ki, hər zaman tolerant ölkə olub, hər zaman sülhpərvər ölkə olub və dünyada sülhün asayişin təmin olunmasında öz tövbəsini verib. Bu da bir simvolik, ola bilsin təsadüf idi, amma simvolik bir belə bir hadisədir və hətta eyni zalda təmsil olunmaları. Digər bir maraqlı məqamı da qeyd etmək istəyirəm. Artıq Avropa ölkələrindən, Avropa Birliyinə, NATO-ya üzv olan ölkələrdən sərgiyə qatılan şirkətlərin sayında da artım müşahidə olunur. Bəhruz müəllim də bunu hər halda daha belə deyək, geniş qeyd edə bilər. Orada şirkətlər, Avropanın aparıcı şirkətləri var. MBD şirkəti var. Dünyada raket və mərmi sistemlərinin yaradılmasında istisalında aparıcı şirkətdir, Airbus şirkətidir, hansı ki bunlar Fransada yerləşirlər və artıq Azərbaycan Avropa Birliyi ölkələri üçün də gözəl bir tərəfdaş ola biləcəyini bunlar göstərirlər. Bəhruz müəllimə istəyərdim başqa bir sual ünvanlayayım. Bax, Adex sərgisi artıq üçüncü dəfədə keçirilir. Nə üçün keçirilir ki bu sərgini və bizə ölkə olaraq, dövlət olaraq nə verir? Sözsüz sərgilərin əsas məqsədlərindən biri əməkdaşlığı inkişaf etdirməkdir. O baxımdan Adex sərgisində də əslində yaradılan o şərait və sərgi çərçivəsində keçirilən iki tərəfli görüşlər, xüsusən də qeyd etmək lazımdır ki, təbii bizim Azərbaycanın bütün güc strukturları, Müdafiə Sənayesi Nazirliyi, Müdafiə Nazirliyi olmaqla, yəni onlar bütün rəhbər heyəti ilə sərgidə iki tərəfli gələn rəsmi heyətlərlə və sərgidəki iştirakçılarla çox sıx görüşlər keçirilir və sözsüz mən deyərdim ki, bu görüşlər mütləq bunların nəticəsində bir əməkdaşlıqlar qurulur, hərbi əməkdaşlıqlar. Eyni zamanda mən deyərdim ki, bu sərginin əsas xüsusiyyətlərindən biri odur ki, Azərbaycanın müdafiə sənayesinin sahəsində olan gücünü, müdafiə sənayesi kompleksini beynəlxalq
yəni hərbi belə mühitdə, cəmiyyədə yəni təqdim etmək o təqdim etməkdir və o baxımdan sözsüz sərgidə nümayiş olunan bütün yəni yeniliklər, bütün əldə olunan nailiyyətlər, yəni onların sərgidə göstərilməsi bu da öz növbəsində həm yeni əməkdaşlıqlara vəsilə olur. Eyni zamanda da yəni daha iki tərəfli ölkələr arası müdafiə sənayesi nazirliyin xüsusən başda istehsal məhsələləri ilə xarici tərəfdaşlar, istehsalçılarla yeni əməkdaşlıqlar qurulmasına şərait yaradır. Məncə Bəhruz müəllim, hər bir işdə yəqin ki, qarşıya məqsəd qoyulur. İşi görməmişdən əvvəl müəyyən nəticələr planlaşdırılır, belə deyək. Bunu nəzərə alaraq, bax, bu Adex artıq üçüncü dəfə keçirilir. Əvvəlki iki sərgidə, keçirilən iki sərgidə qarşıya qoyulan məqsədlərə nail olunubmu? Çox gözəl bir sualdır. Təbii sərginin keçirilməsində əsas məqsəd sərginin uğurlu olmasıdır və əslində, məqsəd də sərginin bütün iştirakçıları üçün sərginin uğurlu keçməsidir. Yəni, o baxımdan suala cavab olaraq deyəcək olsaq, əslində, sərginin, bu ilki sərginin sahəsinin daha bir artmış olması, 10%-lıq bir artım var bu ilki sərgidə. Yəni, o fikrimcə bu əslində çox əyani bir göstəricidir ki, həqiqətən sərgidə iştirak edən şirkətlərin sayı çoxalır. İştirak edən şirkətlər öz ekspozisiyalarını genişlədirlər. Yəni, o baxımdan onu da demək istərdim ki, əslində sərgidə iştirak edən milli stendlər var. Yəni, onların sayı 11-dir bu il. Və bu Türkiyə, Rusiya, İsrail, Serbiya, Fransa və s. Milli stendlər təqdim olunur. Və onlardan bir qismi həqiqətən sahələrin daha da genişlədiblər əvvəlki ilə nisbətən. Məsələ, Türkiyədən iştirak edən şirkət sayı bu il 41-dir. Bəli, yəni Rusiyadan 25-dir ki, bu keçən ilki rəqəmlərə nisbətdə daha çox şirkətdir. Silahların növünə görə də bizdə olan məlumata görə böyük bir genişlənmə var. Hətta bir informasiya var idi, bilmirəm nə dərəcədə doğrudur. Rusiya 250 növ üzrə silahlar və yaxud texnologiyalar nümayiş etdirir. Bu da hər halda yəqin ki, sərginin ümumilikdə uğurundan xəbər verir ki, belə bir diqqət var bu sərgiyə. Rəşid müəllim, sizə istərdim bir sual ünvanlayayım. Bax, bu sərgidə yeniliklər çoxdur. Artıq həmin şirkətlər, dövlətlər bu sərgidə nümayiş etdirdikləri məhsulları hətta reklam da edirlər ki, bax, belə-belə bizim məhsullarımız var. Kütləvi informasiya vasitələrində bununla bağlı məlumatlar gedir. Bəs Azərbaycan bu sərgidə hansı yenilikləri ilə çıxış edir? Əvvəlcə mən bir haşiyə çıxmaq istəyirəm ki, Azərbaycan müdafiə sənayesi 2009-cu ildən beynəlxalq hərbi sərgilərdə Azərbaycandan kənarda öz imkanlarını tanıtmağa başladı. İlk olaraq hərbi sərgiyə çıxarılanda 2009-cu ildə yaxşı adımladı. Qardaş Türkiyədə keçirilən İDEF sərgisində 27 adda məhsul nümayiş etdirirlər. Və sonrakı dövrdə bu hər bir sərgidə artıq sayın artımı başladı müşahidə olunmağa. Yerli sərgi olaraq Adex həm də bizə nə imkanları qazandırır? Biz beynəlxalq sərgiyə bu aparacağımız silahların sayı məhdud olur. Nədən? Çünki bunların daşınması var, müəyyən icazələrin alınması var, yerləşdirilməsi, stendlərin rezervasiyası var. Bunu sığışdırmaq var o ərazilərə. Amma yerli sərgi olduğunda, yəni Adex sərgisi bizə imkan verir ki, Müdafiə Sənayesi Nazirliyimiz və digər şirkətlər, istehsalçı qurumlar öz imkanlarını daha böyük sahədə və daha geniş tanıda bilsinlər və yəni məhsullarla. Bu ilki sərgidə də təbii ki, yeniliklər çoxdur. Mən ötən gün də sərginin hazırlıq işləri ilə bağlı Expo Center-də olanda bəzi yenilikləri müşahidə elədim və qeyd etmək istəyirəm ki, Müdafiə Sənaye Nazirliyimiz bu sərgidə bütün spektrlər üzrə yeni məhsullarını nümayiş etdirməyə hazırlaşır. Atıcı silahlardan yeni avtomatlarımız olacaqdır, snayper tüfənglərimiz olacaq, həm iri kalibirli snayper tüfənglər, həm orta kalibirli hərbi texnikalardan Müdafiə Sənaye Nazirliyinin məsələlərində yaradılmış tufan mini davamlı nəqliyyat vasitəsini ilk olaraq Azərbaycanda sərgilənəcək. Təbii ki, bu xaricdə nümayiş etdirilmişdi.
pilotsuz uçuş aparatlarının yeni modelləri nümayiş etdiriləcəkdi. 30 mm'lik avtomatik top ilk dəfə nümayiş etdiriləcək, döyüş modulları. Eləcə də Müdafiə Sənaye Nazirliyinin müəssisələrinin yanaşı Elmlər Akademiyasının Yüksək Texnologiyalı Parkı hərbi təyinatlı akkumulyatorları, kamikadze dronların, zirehli gödəkçə və dəbilqələrin, digər şirkətlər isə dronlar olacaq, simulyasiya vasitələri olacaqdır. Yəni, yeniliklər çoxdur. Açıq Azərbaycan hərbi sənayesi dünyadakı inkişafla hər zaman ayaqlaşmağa çalışır. Çünki bu sahib elədi ki, silah sənayesi və silahlarla rəqabət edən sənaye hər zaman bir-birinə davamlı inkişafa məcbur edir. Və digər tərəfdən də ölkəmizin müharibə şəraitində olmağı yerli hərbi sənayenin maksimum şəkildə inkişaf etdirilməsini tələb edir və yeniliklər ortaya çıxarmağı tələb edir. Bu baxımdan da Azərbaycan Müdafiə Sənayesinin inkişafında biz çox yeniliklər görürük. Məsələn, burada qeyd etmək istəyirəm, sərginin ən maraqlı yeniliklərindən biri taktik raketdir. İdarə olunan taktik raketdir. Müdafiə Sənaye Nazirliyi Elmi Tədqiqat İnstitutu tərəfindən hazırlanıb və ilk dəfə sərgidə ictimaiyyətə təqdim olunacaqdır. Elmi Tədqiqat İnstitutu tərəfindən yaradılan o sərgidə beton dələn aviasiya bombaları var. İlk dəfə sərgilənir. Eləcə də sərbəst düşən aviasiya bombalarının idarə edilməsi üçün yönləndirmə dəstələri hazırlanıbdır. Həm Türkiyənin Asiyasan şirkəti ilə birlikdə, həm İnstitutun özünün yerli imkanları hesabına. Yəni, bunlar özləri də göstərir ki, hərbi sənayi inkişaf xəttini, davamlı inkişaf xəttini yürüdür. Çünki məcburən dünyadakı proseslərdən biz geri qala bilməliyik. Bu, təbii ki, bu aksiomadır. Yəni, dünya inkişaf edirsə, bugün ağıllı silahlar yaradırsa, biz, belə deyək, əvvəlki nəsil silahlarını da kifayətlənməməliyik. Çünki müharibə şəraitində olan ölkələr adətən xarici asıllığın zərərlərini tarix boyu yaşayıblar. Məsələn, 1974-cü ildə Kipr əməliyyatından sonra Türkiyəyə, hətta ən yaxın müttəfiqə Amerika tərəfindən silah və hərbi texnikanın satılmaması Türkiyə hərbi sənayesinin inkişafına məcbur etdi. Və eləcə də yaxın tariximizə baxdığımızda Liviyada bunu görə bilərik, Gürcüstanda görə bilərik, Ərəb ölkələrində görə bilərik. Yəni, bu baxımdan da biz nə qədər xaricdən yeni nəsil silahlar əldə etməyimizə baxmayaraq öz milli hərbi sənayemizin də inkişafından vaz keçməməliyik. Çünki təbii ki, bu silahlar bizə lazımdır. Bəli, lazım olacaq. Yəni bizim biz indi siz də vurğuladığınız kimi müharibə şəraitində olan bir ölkəyik. Torpaqlarımız işğal altındadır və biz güclənməyə borcluyuq, güclənməyə məcburuq, güclənməliyik. Başqa bizim yolumuz yoxdur. Amma bu silahların həmçinin ixrac variantı da var, düzdürmü? Yəni ixrac potensialı var daha doğrusu. Və biz indi bu sahədə nə işlər görürük? Biz ixrac coğrafiyasını genişləndirə bilirikmi? Həmin silahları ixrac edə bilirikmi? Müdafiə Sənaye Nazirliyi silah ixracatına 2013-cü ildə başladı və ilk ixracat müqaviləsi, illik ixracatı oldu 13 milyon Amerika dolları. Və sonraki illərdə bu tendensiya yüksəlməyə doğru getdi. 2015-ci ildə NATO ölkəsi olan, yəni Türkiyə, qardaş ölkə həm də NATO ölkəsidir, NATO silahları istifadə edir, standartları. Və Türkiyəyə RPG-7V2 əl qumbaratanlarının ixracını həyata keçirdi və Azərbaycanın NATO-ya ilk silah satışı oldu, belə deyək. Və bu günləri Azərbaycan Müdafiə Sənayesinin illik ixracat həcmi rəsmi statistikaya görə 100 milyon dolların üzərindədir. Daha doğrusu 110 milyon dollardan biraz artıqdır. Bu da qısa bir müddətdə, yəni 12 il ərzində yaranan müdafiə sənayesinin sektorunun inkişafını göstərir. Çünki bəlli ölkələr var, onların qardaş elə Türkiyənin də silah ixracatı statistikasına baxanda görərik ki, onlar 100 milyon dollarlıq birinci həddə aşmaq üçün onlar neçə illərlə məsafə qət ediblər. Və bugün Azərbaycanın silahları həm NATO ölkələrinə, həm qeyri-NATO ölkələrinə ixrac edilir və dünyanın hal-hazırda mən bildiyim qədər 5 qitəsində Azərbaycan silahları Made in Azərbaycan brendi altında istifadə olunur. Burada həm atıcı silahlarımızı göstərə bilərik, həm çox sayda döyüş sursatlarımızı göstərə bilərik və onu da qeyd etmək istəyirəm ki, bugün Azərbaycan silahlarının belə geniş coğrafiyada və yayılması və ixracatın artmasının əsas səbəblərindən də biri silahların və sursatların keyfiyyətidir. Çünki keyfiyyətli silah sursatının alıcısı da daha çox olur. Təbii. Yəni, bu bazarda kifayət qədər çox istehsalçı var.
Lakin seçilirsənsə, deməli artıq sənin silahın keyfiyyətlidir, sənin seçilirlər. Bu hər hansı bir qida məhsulu deyil və yaxud digər məhsul deyil. İkinci bu silahdır. Silahlarda da adətən elə bir silah seçilirlər ki, alıcılar ki, onları çətin həyati vacib məqamlarda dar ayaqda qoymasın. Və Azərbaycan silahlarda göründüyü qədər istifadəçinin dostu silahlardır. Onu həm qoruyur, həm də onun güvənlidir. İlk növbədə etibarlı olmalıdır bu silahlar, təbii ki. Bizim bununla bağlı bir sujetimiz var. Həm Azərbaycanın yeni silahları, həm müdafiə sənayesi sahəsindəki uğurları və həmçinin Adex sərgisi ilə bağlı. Gəlin birlikdə o sujeti izləyək, sonra davam edərək. Olar mı? Bəşər övladı tarixinin ən mürəkkəb, ən gərgin dövrlərindən birini yaşayır. Cahan müharibələri arxada qalsa da, ölkələr arasında geniş miqyaslı müharibələr olmasa da, dünyanın müxtəlif bölgələrində lokal xarakterli hərbi əməliyyatlar səngimək bilmir. Suriyada müharibə 7 ildir ki, davam edir. Ukraynada əks tərəflər arasında ateşkəs barədə anlaşma olsa da, bu razılaşmaya əməl olunmur. Bundan başqa, Liviya, Yəmən, Əfqanistan, İraq, Fələstində qanlı münaqişələr minlərlə insanın həyatını alır, evlərindən didərgin salır. Dünyadakı böyük qüvvələr isə nəinki bu qırğınların qarşısını almır, hətta əksinə, bu və ya digər tərəfi dəstəkləməklə münaqişələrin daha da alovlanmasına, qurbanların sayının daha da artmasına rəvac verir. Ermənistan kimi bəzi dövlətlər isə terrorçuluğu, separatizmi dəstəkləməklə bulanıq suda balıq tutmaq sevdasından əl çəkmir və buna görə də heç bir təzyiqlə üzləşmir. Mövcud durumda əlbəttə ki, kiçik dövlətlərin öz mövcudluğunu, suverenliyini qoruması qat-qat çətinləşir. Bu reallıqda yeganə alternativ güclü olmaqdır. Siyasi, iqtisadi və əlbəttə ki, hərbi cəhətdən güclü olmaq. Azərbaycan Silahlı Qüvvələri müstəqilliyin ilk 2 ili istisna olmaqla, sonrakı dövrdə planlı şəkildə ilbəl güclənib. Orduda xidmət göstərən heyətin peşəkarlıq səviyyəsi yüksəlib, maddi təchizatı yaxşılaşıb, ən müasir silahlarla təmin olub. Prezident İlham Əliyevin sərəncamı ilə 2005-ci ildə Müdafiə Sənayesi Nazirliyinin yaradılmasından sonra isə bu sahədə işlər daha da sürətlənib. Bunun sayəsində bugün silahlı qüvvələrimiz dünyanın 50 ən güclü ordusu sırasındadır. Müdafiə Sənayesi Nazirliyi silah istehsalı sahəsində dünyanın ən qabaqcıl ölkələri ilə texnologiyalarında elmin ən son nailiyyətlərindən yararlanan nəhəng şirkətlərlə əməkdaşlıq edir. Bu sahədə əldə edilən uğurlar Nazirliklə iş birliyi qurmaq istəyən tərəfdaşların sayının artmasına səbəb olur. Sabah Bakıda işinə başlayacaq 3-cü Azərbaycan Beynəlxalq Müdafiə Adex 2018 sərgisi də belə tərəfdaşların sayının daha da artmasına imkan yaradır. Sərginin təşkilatçı qismində isə Caspian Event Organizers şirkəti çıxış edir. Sərgi Bakı Expo mərkəzinin 3 pavilyonunu eləcə də açıq havada yerləşən meydançasını əhatə edəcək. Azərbaycan, Belarus Respublikası, Fransa, İsrail, Pakistan, Rusiya, Serbiya, Türkiyə, Ukrayna və digər ölkələr Adex 2018 sərgisində öz milli qrupları ilə çıxış edirlər. Bu il bir çox ölkə öz milli ekspozisiyasının sahəsini daha da genişləndirib. Məsələn, 2016-cı ilə müqayisədə Türkiyənin bron etdiyi ekspozisiya sahəsi 30% daha böyükdür. Həmçinin iştirakçılar arasında Bolqarıstan, Çin, İtaliya, Litva, Niderland Krallığı və digər ölkələrin müdafiə sektorunu təmsil edən aparıcı şirkətlər də yer alıb. Bakı Expo Mərkəzinin 3-cü zalında isə Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirliyinin pavilyonu yerləşəcək və bu pavilyonda yerli istehsal olan ən son silah və hərbi texnika nümayiş olunacaq. Burada ölkənin müdafiə sənayesinin yenilikləri ilə yaxından tanış olmaq mümkündür. Bundan başqa, bu il Azərbaycandan Vitta Elmi Texniki Şirkəti, Elmər Akademiyasının Yüksək Texnologiyalar Parkı və Hərbi Hava Qüvvələrinin Silah və Zirehli Texnikaya Texniki Baxış üzrə Servis Mərkəzi sərgidə ilk dəfə çıxış edirlər. Beləliklə, Adex 2018 sərgisi ən son silah nümunələrini nümayiş etdirmək və beynəlxalq hərbi texniki əməkdaşlıq sayəsində yeni müqavilələr imzalamaq üçün ideal platformaya çevriləcək. Belə, sujeti izlədik, biz davam edirik, qonaqlarımızla söhbətimizi davam edirik və növbəti sualım Bəhruz müəllim yenə sizədir. Bu sərgidə dünyada məşhur silah istehsalçıları var, böyük dövlətlər var ki, onların belə deyək, büdcəsinin əsas hissələrindən biri məhz silah satışından əldə edilir. Bu ölkələrdən hansı ölkələr iştirak edir bu sərgidə və onların bu sərgiyə marağı nə dərəcədə güclüdür? Mən qeyd etmişdim, əslində 30-a yaxın ölkə bu sərgidə təmsil olunur və deyə bilərik ki,
yəni burada həm Avropa ölkələri, həm keçmiş Sovet MDB ölkələri təmsil olunur. Eyni zamanda başqa uzaq şərq və s. ölkələri. Əslində sərgidə 11 milli pavilyon təmsil olunur. Yəni bunların ən genişi Türkiyədir. Ondan sonra Rusiya, İsrail, Ukrayna, Serbiya, İran, Fransa kimi ölkələri qeyd edə bilərik. Təbii, ilk dəfə sərgidə iştirak edən ölkələrimiz də var. Yəni bunlara məsələn Hindistan, Latviya, Estoniya ölkələri örnək vermək olar. Buyurun. Bu sərgidə bu dəfə bu sərgidə Müdafiə Sənayesinin Nazirliyi ilə yanaşı bir sıra şirkətlər də iştirak edirlər. Anama, Vita MMC təmsil olunurlar. Bax, bu haqda nə demək olar? Bu hansı zərurətdən ilə gəlib? Əslində sərgidə Müdafiə Sənayesi Nazirliyinin istehsal məsələləri ilə yanaşı, bəli, bir sıra Azərbaycan məsələləri, digər məsələlər də iştirak edir. Yəni bunlar məsələn Yüksək Texnologiyalar Parkı Rabitə Nəqliyyat Nazirliyinin nəzdində olan Yüksək Texnologiyalar Parkıdır ki, onlar Rəşadın daha öncə qeyd etdiyi kimi bəzi yenilikləri nümayiş etdirəcəklər. Eyni zamanda bir sıra Azərbaycan şirkətləri, hansılar ki, öz tərəfdaşları ilə, məsələn, Vita şirkəti kimi, yəni öz tərəfdaşı və ya risk şirkəti ki, ilk dəfə bu şirkətlər təmsil olunurlar. Onlar artıq, yəni bu əslində mən deyərdim ki, onun bir göstəricisidir ki, bu sahədəki əməkdaşlıqlar, yəni Azərbaycan məsələləri ilə də, yəni əməkdaşlıqlar, yəni xüsusən də bildiyiniz kimi müdafiə sənayesi ilə bağlı yəni əlaqəli sektorlar da var. Məsələn, bu IT sahəsidir və ya məsələn, təhlükəsizlik və s. kimi sahələr. Yəni və həmin sektorlar üzrə də əslində bu qurulan tərəfdaşlıqlarla Azərbaycan məsələləri öz ortaq tərəf, yəni partnyorları ilə təmsil olunacaqlar. Cənab Prezident İlham Əliyev Elmlər Akademiyasının 70 il yubileyi zamanı Elmlər Akademiyası qarşısında olan əməkdaşa qarşısında qoyduğu tapşırıqlardan biri də onların ölkənin müdafiə qabiliyyətinin gücləndirilməsi prosesində iştirakının vacibliyidir. Və bu çərçivədə 2 il əvvəl Elmlər Akademiyasının nəzdində Yüksək Texnologiyalar Parkı yaradıldı və sevindirici haldır ki, Yüksək Texnologiyalar Parkının, yəni bu Texnoparkın nəzdində fəaliyyət göstərən rezidentlərin bir neçəsi artıq müdafiə sənayesi üzrə fəaliyyət göstərirlər və bunlardan biri Elmlər Akademiyasının özünün təsis etdiyi Elm və Texnologiyalar Parkı şirkətidir və bu şirkət müxtəlif dronların, o cümlədən kamikadze tipli pilotsuz uçuş aparatlarının istehsalı və yaradılması və istehsalı ilə məşğul olur. Bu dronlar artıq bizim silahlı qüvvələrin istifadəsində var, güc strukturlarına da verilibdir. Kamikadzelərə gəlincə, bu kamikadzelər nədir? Son illər dünyada hərbi əməliyyatlarda artıq kamikadze pilotsuz aparatlarının, kamikadze dronlarının rolu getdikcə artır. Aprel döyüşlərində Azərbaycan silahlı qüvvələri də harop tipli kamikadze pilotsuz aparatından istifadə edərək düşmənin həm dayaq nöqtəsini, həm hərbi texnikasını və canlı qüvvəsini məhv etmişdi. Və bu da bir trendə çevrildi. Artıq dünyada kamikadze aparatlarına ehtiyaclar son 2 ildə əhəmiyyətli dərəcədə artıbdı. Digər maraqlı yeni isə yenə Elmlər Akademiyasının Texnoparkında qeyd edə bilərəm ki, hərbi təyinatlı akkumulyatorların istehsalıdır və bu da olduqca vacib bir məhsuldur, çünki akkumulyatorlar hərbi texnikanın ürəyidir. Bəli, olmadığında hərbi texnikalar yəni heç bir hərəkət edə bilmir, döyüş qabiliyyəti
sıfıra düşür və bunun yaradılması və Azərbaycanda istihdamın qurulması həm ordumuzun özünün təminatını, həm də xarici ixracat baxımından da böyük imkanlar açır. Kamikadze aparatlarının da həm daxildə ehtiyaclar bəllidir, var. Həm də xarici bazarda artıq buna böyük ehtiyaclar var və bu da ixracat potensialı olan məhsullarımızdan biridir. Bax, Rəşad müəllim, siz özünüz haqqında danışdınız. Əslində, mən bu barədə sual vermək istəyirdim. Aprel döyüşləri bizim yeni tariximizdə bir zəfər tarixidir və bu döyüşlərdə həmçinin biz arsenalımızda olan silahları həm də sınaqdan keçirdik. Təbii ki, biz müəyyən təsəvvürə malikik bizdə olan silahlar haqqında paradlar, bax bu tip sərgilərdə bu silahlar nümayiş etdirilir. Amma təbii ki, onların real şəraitdə sınağı məhz bu cür döyüşlərdə olur. Bax, bu baxımdan aprel döyüşlərini necə qiymətləndirmək olar? Yəni, o döyüşlərdən sonra bizim silahlar haqqında hansı təsəvvür formalaşdı? Aprel döyüşlərinə qədər adətən qarşı tərəf, yəni düşmənin propaganda vasitələrində belə bir şey yayılırdı, həmişə informasiyalar, onların ekspertləri, keçmiş hərbçiləri səsləndirirdilər ki, Azərbaycan bunları yalnız belə deyək, nümayiş məqsədi ilə alır bu silahları. Lakin aprel döyüşləri göstərdi ki, Azərbaycan bunları praktik tətbiq eləmək üçün alır. Heç bir silah nə maket deyil, nə də ki, sadəcə paradda nümayiş eləmək üçün deyil. Və bəllidir, bu silahları aldığımız zaman bizim bir hədəfimiz var, işğal altında olan ərazilərimizi azad etmək və hərbi əməliyyatlar başlayanda Cənab Prezident də bunu dəfələrlə çıxışlarında qeyd edib, bu dəqiqlikli silah, yüksək dəqiqlikli silahlardan istifadə edərək insan itkimizi minimuma endirməklə düşmən üzərində nailiyyətlər əldə edib torpaqlarımızı azad etməkdir. Aprel döyüşlərində həm Azərbaycanın xaricdən aldığı silahların müəyyən qismi, hətta hərbçilərimizin açıqlamalarından bəlli olduğuna qədər təxminən 10-15% hansı ki ön briqadalarda, ön hərbi hissələrdə istifadə olunurdu, onlardan istifadə edildi. Yeni nəsil silahlarımızın böyük hissəsindən istifadə edilmədi. Çünki buna da ehtiyac olmadı. Cüzi bir itki ilə qarşıya qoyulan tapşırıq yerinə yetirildi. Vaxtından da əvvəl yerinə yetirildi. Eyni zamanda Azərbaycanın öz istehsalı olan silahlar da bu döyüş əməliyyatlarında sınaqdan çıxarıldı. Düzdür, aprel döyüşlərinə qədər bizim silahlarımız, həm snayper tüfənglərimiz, pilotsuz aparatlarımız, minatanlar, qranatomyotlar, qumaratanlar cəbhə xəttində lokal toqquşmalarda, bizə də müəyyən əməliyyatlarda istifadə edilmişdi. Lakin aprel döyüşlərində daha belə deyək də döyüş, bir döyüşün genişlənmiş bir döyüşdə istifadə olundu. Təbii ki, hər bir döyüşlər zamanı silahların, hərbçilər o döyüşdən sonra silahlarla bağlı rəylərini bildirirlər. Nə çatışmazlığı var, nə çatışanları var, nə əlavə edilməlidir. Bunlar barədə dəqiq nəsə demək bir qədər, yəni belə deyək, bizim səlahiyyətimizdə deyil, amma hərbçilərimizlə söhbətimizdə də gördüyümüz qədər və dinlədiyimiz qədər, işitdiyimiz qədər hərbçilərimiz yerli silahlarımızdan da çox məmnundurlar. Təbii ki, bu çox sevindiricidir. Bəhruz müəllim, sizə bir sualım var. Bu sərgilərin, bu Adex tipli sərgilərin əsas vəzifələrindən biri də, əsas qarşıya qoyulan məqsədlərdən biri də bu sahədə çalışan şirkətlər, qurumlar arasında iş birliklərinin yaradılmasıdır, müəyyən müqavilələrin imzalanmasıdır. Bəs bu baxımdan Adex-dən nə gözləmək olar? Yəni, gözlənilirmi bu cür müəyyən dövlətlər arasında və yaxud şirkətlər arasında müqavilələr, sazişlər, silah alış-satışı və s. Çox gözəl. Əslində, daha öncə qeyd etdiyim kimi, bu ilki sərgiyə də gələn rəsmi heyətlərin sayı da daha çoxdur və sərgidə iştirak edən şirkətlərin də sayını nəzərə alaraq şübhəsiz bu həm gələn heyətlərlə, yəni Azərbaycan Müdafiə Sənayesi Nazirliyi ilə olsun, həm iştirak edən xarici şirkətlərlə olsun, eyni zamanda da əslində gələn heyətlərin öz aralarında da iş əlaqələrini, yəni bu sahədə əməkdaşlığın qurulmasına sözsüz zəmin yaradacaq və o baxımdan mən yəni onu qeyd etmək istərdim ki, sərginin artıq üçüncü dəfə keçirilməsinə baxmayaraq, yəni həqiqətən bu yəni müdafiə hərbi istehsalçılar, hərbi sənaye istehsalçılar arasında bir görüş yerinə çevrilmiş olmasını artıq qeyd edə bilərik.
xüsusən də regionda çox vacib bir hadisədir və o baxımdan əslində ona yaxın heyətin məhz nazir və nazir mavini tərəfindən yəni təmsil olunması da bunun bir göstəricisidir. Və inanırıq ki, sözsüz bu həm Azərbaycan xarici ölkələr arasında, həm Azərbaycanla xarici iştirakçılar arasında, eyni zamanda da xarici heyətlər arasında da bir əməkdaşlıqlara yol açacaq. Sonda istərdim hər ikiniz Azərbaycanın sənaye, müdafiə sənayesi sahəsində gələcəyi, ümumiyyətlə silah istihsalı sahəsində gələcəyini necə görürsünüz? Bu haqda fikirlərinizi bildirəsiniz. Buyurun, Bəhruz bəy, sizdən başlayaq. Mən deyərdim, əslində, yəni bu sabah açılacaq sərgi, bunun üçün çox, belə deyək, bir gözəl göstəricidir. Çünki hər il, əslində, hər il, daha doğrusu bir ildən bir keçirilən bu sərgidə Azərbaycanın müdafiə sənayesi kompleksi daha bir yenilənir. Və orada hər il mütəxəssislər üçün müxtəlif, belə deyək, avadan, yəni müxtəlif silahlar, müxtəlif texnologiyalar nümayiş olunur. O baxımdan sözsüz mən inanıram ki, əslində mən elə burada da bu sərginin keçirilməsində məhz Müdafiə Sənayesi Nazirliyinin təşəbbüsü ilə keçirilir. Bəli, təbii ki. Və onlara da təşəkkürümü bildirirəm və təbii sərgiyə dəstək göstərən Müdafiə Nazirliyinə də dəstəyə görə təşəkkürümü bildirirəm. Və qeyd etmək istərdim ki, Müdafiə Sənayesi Nazirliyi xüsusən bu sərgidə hər il gələn bütün qonaqlara, heyətlərə, bütün o xarici şirkətlərə daha bir təqdim edəcək belə deyək, üstünlüyünü göstərir. Üstünlükləri, bəli, göstərmək bir məqsəddir və eyni zamanda buna deyərdim ki, həqiqətən çox gözəl də nail olunur. Sözü gəlmişkən sərgiyə bildiyiniz kimi ölkə rəhbərliyi, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin iştirakı da və dəstəyi də əlavə stimul verir, əlavə güc verir. Sözsüz verir. O baxımdan mən deyərdim ki, gələcəkdə bu sərgi bizim nailiyyətlərimizi nümayiş etdirmək üçün hər zaman bir platforma olacaq və öz aktuallığını qoruyacaq, faydasını verəcək. Mütləq gəlib izləyəcək. Gələ bilərikmi? Hər bir insan gəlib sərgidə iştirak edib izləyə bilərdiniz, deyilmi? Bəli. Mən belə deyək, sərginin ilk iki günü sərgi mütəxəssislərə açıq olacaq. Amma sərginin son günü hər kəs gəlib iştirak edə bilər. Bunun üçün sadəcə girib qeydiyyatdan keçmək lazım olacaq. Rəşid müəllim, siz də fikirlərinizi bildirin. Müdafiə Sənaye Nazirliyi 2005-ci ildə qurulanda, 2005-ci ilin sonlarında Cənab Prezident qarşı dəfələrdə çıxışlarında da bunu qeyd etdi. Nazirliyin qarşısında qoyduğu məqsədlərdən biri Azərbaycanın xaricdən hərbi texnika asılılığını aradan qaldırmaqdır və minimallaşdırmaqdır. Və şükür olsun Allah ki, artıq buna nail olunubdur. Azərbaycan atıcı silahların döyüş sursatları, eləcə də iri çaplı silahlar üçün artıq sursatlarımızı öz imkanlarımız hesabına təmin edirik. Çünki ola bilər bir silah alırsınız, amma bu silahla 10 minlərlə patron sərf etmək olur və yaxud minlərlə mərmi atmağa ehtiyac yaranır. Çünki əsas sərfiyyat, əsas tələb bu istehlak olunan mərmidir. Və bugün Azərbaycan artıq bunu qurubdur, özünü təmin etməklə yanaşı xaricədə ixrac edir. Növbəti mərhələdə yəqin ki, biz qarşıdakı aylarda şahid olacağıq. Yeni zavodların da istifadəyə verilməsi, istehsal sahələrinin istifadəyə verilməsi və bu Azərbaycan müdafiə sənayesinin həm ölkəmizin müdafiə qabiliyyətinin artırılmasında, ordumuzun yerli istehsal olan silah və sursatlara təmin olunmasında tam şəkildə belə deyək, o üzərinə götürməsinə imkan verəcək. Eyni zamanda Azərbaycan yaxın perspektivdə biz bunu yaxın 5 ilə, 10 ilə də şahid olacaq ki, artıq Azərbaycan tək neft ölkəsi deyil, eyni zamanda hərbi sənaye ölkəsidir.
Yəqin ki, belə olacaq, biz də buna ümid edirik. Sizə təşəkkür edirik, studiyamıza gəldiniz və öz dəyərli fikirlərinizi tamaşaçılarımızla bölüşdünüz. Çox sağ olun. Bəli, Azərbaycan xalqı dünyanın ən tolerant xalqlarından biridir. Bu torpaq müxtəlif millətlər, müxtəlif dinlərin nümayəndələri üçün doğma vətəndir. Amma biz həm də bu dünyanın bir parçasıyıq və çox təəssüf ki, bu dünyada ən güclü arqument elə gücdür. Bu reallıqdır, günümüzün reallığı. Reallıq hissini isə unutmaq olmaz. Güclü olmağa məcburuq, daha da güclü olacağımıza böyük inamla salamat qalın.